Və anonsunu etdiyimiz xəbərlərimiz uzun müddət Azərbaycanda atalara tam ödənişli məzuniyyət verilməsi məsələsi müzakirə olunur. Deyəsən, layihənin reallaşacağı günə az qalıb. Hər halda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov da bu barədə danışıb. Düzdür, nazir müavini dəqiq tarix açıqlamayıb, amma bildirib ki, ataların tam ödənişli əsaslarla məzuniyyətdən istifadə etməsi məsələsi tezliklə Əmək Məcəlləsində öz əksini tapacaq. Nazir müavini qadın və kişilərin əmək haqlarında mütənasibliyin qorunmasını mühüm amillərdən biri kimi dəyərləndirib. Təklifə görə həyat yoldaşı hamil olan kişilər doğuş gününə təsadüf edən ərəfədə 14 günlük ödənişli məzuniyyətə çıxa biləcəklər. Bunun üçün kişilər işlədiyi yerə hamilə həyat yoldaşının qeydiyyatda olduğu səhiyyə müəssisəsindən arayış alıb verməlidir. Məzuniyyətə çıxan kişilərə işlədiyi müəssisə tərəfindən orta aylıq əmək haqqı qədər pul vəsaiti ödəniləcək.